Salam, bu videoda biz kesege hazırlık dersi ile tanış olacağız. Bildiğiniz gibi kesege hazırlık dersleri zamanı biz viktorinalar, yani bu modula ait suallarla tanış oluruz. Ve bir növ modulda geçtiğimiz, öğrendiğimiz bilgileri yada salırıq. Bu sebepten gelin aşağıda verilen kodun neticesini müzakir edek. Sizce bu program ekranda neyi çap ettirir? Tabii ki, program dersin planını ekranda əks etdirir. Bugün birinci keçirənləri tekrar edəcək, ikinci isə bütün tapşırıqları yerinə yetirəcək. Və sizcə, nə üçün printin daxilində verilmiş argumentlər? İki rəng ilə göstərilib. Birincisi yaşılla, 1 və 2 rəqəmi. Digər hissəsi isə qırmızı ilə. Onları bir-birindən fərqləndirən bu rənglər nədir? Öz cavab variantınızı düşürün. Daha sonra videonu yenidən üçün salın və cavabı birlikdə izləyək. Beləliklə, biz artıq öyrəndik ki, tərtibat mühiti müxtəlif növ verilənləri tanıyır və onlarla fərqli şəkildə işləyir. Bu səbəbdən onu fərqləndirmək üçün o rənglərdən istifadə edir. Tam ədədlər və sətir növ verilənlərlə biz tanış olduq. Tam ədədlər yaşıl rənglə, sətir növü isə qırmızı rənglə göstərilir. Eyni zamanda biz tam ədədləri ekranda göstərdiyimiz zaman, dırnaqsız, sətir növü isə göstərmək üçün dırnaqdan istifadə etməliyik. Biz bu bölmədə yalnız tam ədədlərdən istifadəni öyrəndik. Sətir növü isə bizi növbəti modulda gözləyir. Tam ədədlərlə biz öyrəndik ki, bu formada riyazi əməlləri yerinə yetirmək olar. Siz də burada verilən ədədi ifadələrin qiymətini hesablayın. Və daha sonra videonu yenidən işə salın. Nəticələri birlikdə izləyək. Beləliklə, riyazi ifadələrin qiymətləri məhz bu formada olacaq. Təbii ki, biz ilk 4 riyazi ifadənin toplama, çıxma, vurma və bölmənin həlli ilə artıq riyaziyyatdan tanışıq. Lakin, sonda gördüyümüz 2 riyazi ifadə riyaziyyatda yoxdur. Biz gördüyümüz bu hissədə tam hissənin tapılmasını görürük. 13 tam bölünsün 5-ə. Yəni, burada 5, 13-ün içində neçə dəfə tam yerləşir? 2 dəfə bu səbəbdən də tam hissə burada qeyd olunur. Burada qalıq nəzərə alınmayacaq. Lakin, burada gördüyümüz ifadədə biz bölmədən alınan qalığı yazırıq. 13-ün içərisində 5 2 dəfə tam yerləşir və qalıq 3 olur. Bəs yaxşı, sizcə belə bir riyazi ifadəni hesablamaq mümkündür? Bu ifadənin nəticəsi necə olacaq? Təbii ki, bu mümkün deyil. Burada biz 2 növ veriləni görürük. Birincisi sətir növ, ikincisi isə tam ədəddir. Bu riyazi ifadənin nəticəsini almaq üçün biz sətirlə verilən 11-i tam ədədə çevirməliyik və sizcə bunu necə etmək lazımdır? Sətirlə veriləni tam ədədə çevirmək üçün biz hansı funksiyadan istifadə etməliyik? Bəli, bu int funksiyasıdır, yəni integer. Int funksiyası sətirlə verilənləri tam ədədə çevirir və nəticəni ekranda görürük. Bəs klaviaturadan ədədləri daxil etdikdə? Klaviaturadan daxil etdikdə də biz intdən istifadə edirik. Çünki input vasitəsilə daxil olunan verilən sətir növdür. Və əgər mən proqrama tam ədəd daxil etməklə riyazi ifadə hesablamaq istəyirəmsə, bu zaman int funksiyasında mütləq istifadə etməliyəm. Bəs sizcə, ədədləri 7 dəfə ardıca daxil edib cəmini hesablamaq lazımdırsa, bu zaman nə etməliyik? Bu proqramı hazırlamaq üçün hansı alqoritmik struktur lazımdır? Təbii ki, dövrdən istifadə etmək lazımdır. Dövrlərimiz 2 növdür. Bəs bunlar hansı növlərdir?
Onlar necə adlanır? Təbii ki, şərtli dövr və sayğaclı dövr. Hər ikisi vasitəsilə biz proqramımızı hazırlaya bilərik. İstər şərtli, istərsə də sayğaclı dövr olsun. Lakin şərtli dövrü yaratdıqda biz şərt ödənildikdə dövrün yerinə yetiriləcəyini görürük. Lakin sayğaclı dövrdə məhdud sayda təkrarlamamız var. Və bu təkrarlamalar sayəsində biz əmrləri təkrar-təkrar yerinə yetirəcəyik. İndi isə gəlin, onların daxilinə baxaq. Bizim yaradacağımız proqramda istədiyindən növ dövrdən istifadə etmək mümkündür. Lakin biz burada sayğaclı dövrdə iyi dəyişəndən istifadə olunmadığını görürük. Nə üçün sayğaclı dövrdə iyi dəyişəni yoxdur? Çünki sayğaclı dövrü yaradan zaman biz əmrin təkrarının sayını qeyd edirik. Artıq orada heç bir şərtdən istifadə olunmadığına görə iyi dəyişəni avtomatik olaraq öz qiymətini alır və 7 dəfə təkrarlanır. Lakin şərtli dövrdə biz iyi dəyişəni vasitəsilə müqayisə aparırıq. Burada şərt yaradırıq. Və həmin şərtdə təyin elədiyimiz dəyişəni, yəni dövrün təkrarlanması üçün iyi dəyişənini əvvəldə təyin etməliyik. Və hər dəfə dövrün daxilində iyini bir vahid artırmalıyıq. Buradan da görürük ki, şərtli dövrü yaradan zaman biz while-dan istifadə edirik və while-ın önündə bizim şərtimiz qeyd olunur və ondan dərhal sonra mütləq qoşa nöqtə qoyulmalıdır. Sayğaclı dövrün yaradılması zamanı isə biz for-dan istifadə edirik. For, e in range, 7. Burada da cüt nöqtə qoyulmaq mütləqdir. Bu proqramın yaradılması zamanı siz istənilən növ dövrdən istifadə edə bilərsiniz. Təbii ki, bəzi tapşırıqların həllində sayğaclı dövr daha əlverişli olur. Bu da o zaman olur ki, bizim dövrümüzün sayı məlumdursa. İndi isə gəlin, onların sintaksinə nəzər yetirək. Burada for, dövr operatoru, 5, təkrarlamaların sayı. Dövrün daxilində yerləşən əmrlər isə mütləq sətrin əvvəlindən 4 boşluq və ya 1 tab məsafəsində ayrılmalıdır. Soldan boşluq qoymadığımız zaman dövr operatoru hansı əmrləri təkrarlamaq lazım olduğunu bilməyəcək. While-da da eyni qaydadır. Lakin burada biz artıq təkrarlamanın sayını deyil, şərti qeyd edirik. Şərt isə məntiqi ifadə şəklində qoyulur. Eyni for-da olduğu kimi, soldan boşluq qoymaqla əmrləri dövrün daxilində yerləşdirmək lazımdır. Şərtimiz məntiqi ifadə şəklində yazılıb. Bəs məntiqi ifadə nədir? Məntiqi ifadə burada qeyd olunmuş müxtəlif müqayisələr vasitəsilə yerinə yetirdiyimiz əməliyyatdır. Başqa sözlə deyə bilərik ki, məntiqi ifadə verilənlər üzərində məntiq əməliyyatların müəyyən ardıcıllıqla yazılmasıdır. Bəs sizcə, burada məntiqi ifadənin hesablanması zamanı proqram hansı qiymətləri ala bilər? Bəli, doğru və yaxud da yalan. Əgər biz məntiqi ifadədən istifadə ediriksə, proqram yalnız iki cavabı yoxlayır. Doğrudur, yoxsa yanlışdır. Məsələn, burada A daxil edilib 5, B daxil edilib 6. A-nın birdən böyük olma şərti yoxlanılır. Təbii ki, bu yalandır. A-nın B-dən kiçik olma ehtimalı isə doğrudur. Təbii ki, doğru və yalan proqramlaşdırma dilində ingiliscə yazılacaq. Bu isə true və false-a qeyd olunur. Məntiqi ifadələr sadə və mürəkkəb olmaqla iki yerə ayrılırdı. Sadə məntiqi ifadədə biz yalnız bir əməliyyatdan istifadə edərək məntiqi ifadəni yaradırıq və müqayisə edirik. Məsələn, A, B-dən kiçikdir, A, B-yə bərabərdir, A, B-dən böyük bərabərdir.
Lakin mürəkkəb məntiqi ifadələrin qurulması zamanı biz bir neçə əməliyyatdan istifadə edirik. Burada biz nəinki müqayisələri, eyni zamanda məntiqi operatorları da görürük. Bəs bunlar hansılardır? Təbii ki, bunlar AND, OR və NOT əməliyyatlarıdır. Bunlar məntiqi operatorları adlanır. Və AND olaraq, nə zaman ki, hər iki məntiqi ifadə doğru olduqda istifadə olunur və ya, yəni OR, iki məntiqi ifadədən heç olmasa biri doğru olduqdan, deyil, yəni gördüyünüz kimi, nida işarəsi, NOT məntiqi operatoru isə, hadisələrin yanlış inkişafı üçün məntiqi ifadənin yazılması daha asan olduqda istifadə olunur. Yəni, biz NOT vasitəsilə daha qısa yol tapa bilərik. İndi isə növbə NOT forma tapşırıqlarının yerinə yetirilməsindədir. Gördüyünüz kimi, kesikliyə hazırlıq dərsi üçün nəzərdə tutulmuş platforma tapşırıqları test tipli tapşırıqlardır. Burada sizə test tipli tapşırıqlarla yanaşı, belə bir praktik tapşırıqlar da verilmişdir. Verilmiş bu proqramları IPC-yə əsasən və verilmiş proqramın nəticəsinə əsasən tərtib etməlisiniz. Eyni zamanda ən sonda da sizə belə bir tapşırıq verilib. Verilmiş bu tapşırıqları sərbəst olaraq yerinə yetirin. Sağ olun, növbəti videolarda görüşərik.